İyunun 2-sindən 3-ü axşama dək bəzi rayonlarda fasilələrlə yağıntılı hava şəraiti müşahidə olunacaq. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu çəkəyi ehtimallı olunur. Şərq küləyi bəzi bölgələrdə arabir güclənəcək. Gözlənilən yağıntılarla əlaqədar çaylarda suluğun artacağı, bəzi dağ çaylarından isə qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var. Bakıda və Abşeron yarımadasında da 2-si gün ərzində və 3-ü gecə və səhər saatlarında bəzi yerlərdə yağış yağacağı ehtimallı olunur. Mülayim cənub-şərq küləyi. Havanın maksimal temperaturu 25-30 dərəcə isti olacaq.